Avropanın gündəmi isə yenə Rusiyaya qarşı sanksiyalardır. Qıt ölkələri liderlərinin Kiyevə səfərləri də gözlənilir. İndi biz Parisə bağlanırıq. Bu haqda xəbərləri Avropa təmsilçimiz Elzar Ağayev çatdıracaq. Elzar, axşamınız xeyir, sizi də salamlayırıq. Rusiyaya qarşı hansı yeni sanksiyalar nəzərdə tutulur? Buyurun. Salam Ümtaz, axşamınız xeyir. Avropadan Rusiyaya qarşı sanksiyalar davam edir. 6-cı sanksiya paketi ətrafında artıq müzakirələr aparılır. Düzü detalları hələ açıqlanmır. Amma onu deyim ki, Rusiyanın enerji resurslarından imtina ilə bağlı Avropa ölkələri arasında fikir ayrılığı mövcuddur. Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali nümayəndəsi Josep Borrell bəyan etdi ki, müharibə başlayan gündən bugünə qədər Avropa İttifaqı enerji resurslarına görə Rusiyaya 35 milyard həcmində vəsait ödəyib. Onun fikrincə bu yol verilməzdir, çünki Rusiya bu vəsaitləri Ukraynaya qarşı müharibədə istifadə edir. Avropa İttifaqının ümumi mövqeyi və Ukraynaya verdiyi dəstək baxımından Borrell-i başa düşmək olar. Amma digər tərəfdən Mümtaz, Avropa İttifaqı 2021-ci ildə özünün qaz tələbatının 40, neft tələbatının isə 25%-ni Rusiyadan alıb. Bunlar kifayət qədər böyük rəqəmlərdir və birdən-birə Rusiya enerji resurslarından imtina o qədər də inandırıcı görünmür. Amma digər istiqamətlərdə Rusiyaya qarşı addımlar davam etdirilir. Belə ki, Avropa İttifaqı ölkələri öz limanlarını Rusiya gəmilərinin üzünə bağlayıb. Düzdür, daha əvvəl Rumıniya, İtaliya, Estoniya və Bolqarıstan belə addım atmışdı, amma indi də Avropa İttifaqı səviyyəsində belə bir qərar qəbul edilib. Yalnız SOS siqnalı verən Rusiya gəmilərinin limanlara yan almasına icazə veriləcək. Amma Avropa İttifaqında istənilən halda hesab edirlər ki, Rusiyaya qarşı tətbiq olunmuş qadağalar və sanksiyalar öz bəhrəsini gec-tez verəcək. Bu zaman məsələsidir. Belə ki, Avropa Komissiyasının prezidenti Ursula von der Leyen bəyan edib ki, Rusiyanın enerji, daha doğrusu ümumilikdə ixracatı 70% azalıb sanksiyalardan sonra. Bu isə o deməkdir ki, von der Leyen'in fikrincə Rusiyanın defoltu qaçılmazdır. Ukraynaya dəstək davam edir Avropa İttifaqından. Avropa İttifaqını təmsil edən ölkələrin bir çoxunun liderləri bu günlərdə Ukraynaya səfər edəcəklər və gözlənilir ki, onlar həm maliyyə, həm hərbi dəstəklə bağlı vədlər verəcəklər və Ukraynanın Avropa İttifaqına üzvlük məsələsi də bu səfərlər çərçivəsində müzakirə olunacaq. Mümtaz, söz sizdə. Elzar, çox sağ olun ətraflı məlumat üçün. Sizə də təşəkkür edirəm.